Ermənistanın sabiq deputatı Məlik Manukyanova məxsus restoranda atışma olub. Hadisə Abovyanda Partiz restoran kompleksində baş verib. Atışma nəticəsində bir nəfər ölüb, 8 nəfər isə yaralanıb. Mənbənin məlumatına görə hadisə yeri döyüş meydanını xatırladır. Hadisə yerindən böyük miqdarda giliz və güllə qan izləri, Makarov və TT tipli tapancalar aşkar edilib. Ölən şəxsin kimliyi müəyyən edilir. Mənbənin informasiyasına əsasən zərər çəkənlər arasında keçmiş deputatın qohumları da var. Nəsimi rayon məhkəməsində Gəncədə terror aktı ixtişaşlarının planlaşdırılması təşkil edilməsində ittiham olunan Aydın Qurbanov və Rasim Mustafayevin barəsində seçilmiş həbs qətimkan tədbirlərinin uzadılması ilə bağlı istintaq orqanlarının təqdimatına baxılıb. Hakim Elməddin Hüseynov sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən hər iki şəxsin həbs müddəti daha 4 ay artırılıb. Qeyd edək ki, rəsmi məlumata əsasən 2018-ci ilin iyul ayının 3-də Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev və polis əməkdaşı Qasım Aşbazova qarşı məqsədyönlü şəkildə əvvəlcədən planlaşdırılmış terror aktı, iyulun 10-da isə Gəncə şəhərində kütləvi ixtişaş törətməklə həmin terror aktını dəstəkləyən radikal din yönlü bir qrup şəxsin xidməti vəzifələrini yerinə yetirilən iki polis əməkdaşlarına zor tətbiq etməklə qətlə yetirilməsi və s. faktları üzrə cinayət işi başlanaraq istintaq aparılır. Gəncə hadisələri ilə bağlı təxminən 80 nəfər cinayət məsuliyyətinə cəlb olunub, barələrində axtarış elan edilənlər də var. Xalq artisti Mələk xanım Əyyubovanın həyat yoldaşı polkovnik rütbəsi verilib. Bu barədə Muğam ifaçısı Instagram səhifəsində məlumat verib. O, həyat yoldaşı Xosrov Nəcəfovu yeni rütbə alması və ad günü münasibəti ilə təbrik edib. Sənətçi gəlinin hazırladığı tortun fotosunu izləyiciləri ilə bölüşərək sevincli olduğunu bildirib. Həyat yoldaşımın doğum günü və polkovnik rütbəsi almağı münasibəti ilə gözəl gəlinin hazırladığı tort hədiyyəsi. Səni ürəkdən təbrik edirik. Sənə möhkəm can sağlığı və işlərində uğurlar arzulayırıq. Doğum günün mübarək. Bugünə qədər 1300 nəfərin pensiya təyinatı tam elektronlaşdırılıb. Cari il iyul ayının 1-nə də kişilər üçün pensiya yaşı 64, xanımlar üçün isə 61-dir. Pensiya yaşı tamam olan kimi vətəndaşa elektron məlumat göndərilir və nə qədər pensiya alacağı barədə məlumat verilir. Burada vətəndaşın müraciətinə ehtiyac qalmır. Qarşıdakı dövrdə sayının artacağını gözləyirik. Bu il pensiya yaşına çatan insanların 70%-i məhz bu şəkildə pensiya alacaq. Bunu Əmək və Əhali Sosial Müdafiə Naziri Sahil Babayev deyib. Nazir qeyd edib ki, pensiyalar indeksasiyası ilə bağlı bəzi şəxslər mətbuatda düzgün informasiya vermədilər. İndeksasiya orta aylıq əmək haqqının artımına uyğun aparılır. İnflasiyaya uyğun aparılmır. Bizim ehtimalımız 5,7%-dir. Dövlət Statistika Komitəsinin məlumatını gözləyirik. Bundan sonra müvafiq təklif hazırlayırıq. Fevral ayında vətəndaşlar həm yanvar, həm də fevral ayının artımını alacaqlar. Babayevin sözlərinə görə pensiya sistemində sosial ədalət prinsipinin gücləndirilməsinə dair araşdırmalar davam edir. Təkliflər hazırlanır. Bunların sırasında minimum pensiyanın ehtiyacı meyarına qədər qaldırılması məsələsi var. 100 minə yaxın vətəndaşın pensiyasına ciddi artım baş verəcək. Ölkə üzrə orta pensiyaların həcminin orta aylıq əmək haqqının 60-70-80%-ə yaxınlaşdırılmasına dair uzunmüddətli proqramlar hazırlanır.